Bəzən insanlar hiddətli sevir, ölənə dək sevir. Yaşadıqları pis hadisələr onların sevgisindən heç nə almır, deyəcək qədər sevgisinə bağlıydı. Həyatı tamamilə başqa cür ola bilərdi, qatilinə aşıq olmasaydı. Biovikidə bu həftə acıların qadını Bərgən. Uşaqlı Sarılmışər ailəsində Bəlgin adlı qızcığaz dünyaya gələndə təqvim 15 iyul 1959-cu ili göstərirdi. O zaman ailənin maddi vəziyyəti heç də yaxşı deyildi. Bir də bunun üzərinə valideyn konfliktləri gələndən sonra xoşbəxt ailə həyatı öz yerini bədbəxtliyə verdi. Beləcə, Səbahət xanım həyat yoldaşından ayrılaraq 6 yaşlı qızı Bəlgini də götürərək Ankaraya yollandı. Buradakı yeni məhəllədə məktəbə başlayan Bəlginin musiqi istedadı tezliklə müəllimlərinin diqqətini çəkməyi bacardı. O, məktəbdə həm mandolin çalır, həm də çox gözəl mahnı ifa edirdi. Bu istedadı kəşf etdikdən sonra Bəlginin müəllimləri Səbahət xanıma dedilər ki, qızı mütləq konservatoriyaya imtihan verməlidir. Çətin də olsa, ananı razı salmaq mümkün oldu. Bəlginin bu zaman sevincdən necə havalara uçduğunu yəqin təsəvvür edə bilirsiniz. O, Ankara Dövlət Konservatoriyasının piano bölməsini birinciliklə qazanaraq 2 il bu sahə üzrə təhsil aldı. Hər şey yolunda getsə də, maddi çətinliklər onu və anasını dinç buraxmırdı. Əlacsız qalan Bəlgin düşünür ki, hər nə qədər çox sevsə də konservatoriyanı tərk edib işləmək lazımdır. Belə də etdi. Əvvəlcə dövlət qulluqçusu olmağa yaşı çatmadığı üçün yaşını sənədlərdə 1 yaş böyütdü. Sonra isə poçt və teleqraf təşkilatında işə başladı. Burada işlədiyi müddətdə ilk dəfə birinə, taksi sürücüsü Yalçına aşıq oldu. Amma bu sevgi qarşılıqsız idi, fəqət çox güclü idi. O qədər güclü ki, Yalçın ona təcavüz etdiyindən sonra belə sevgisindən əsla dönməmişdi. Hadisədən bir müddət sonra öyrəndiyi bir xəbərlə, Yalçının evli biri olduğu xəbəri ilə qarşılaşan Bəlgin qəlbinin uzun bir müddət sevgi qapılarını qapadı. Şöhrət olmasına gəlincə isə, deyilənə görə bir gün dostları ilə əylənmək üçün getdikləri Feyman kazinosunda ətrafdakıların mahnı oxu təkidləri o qədər şiddətlənib ki, hətta məkanın sahibi İlham Feyman da onu razı salmaq üçün içəri daxil olub. Bəlgin, Batsın bu dünya mahnısını ifa etdikdən sonra insanların halını təsəvvür etmək elə də çətin deyil. Feymanın səhnə təklifini qəbul etdikdən sonra sənət həyatı başladı. Bəlginin səhnəyə çıxması ilə bağlı məsələ anası Səbahət xanımın çox da xoşuna gəlmədi. Buna görə də qızını tələsik əmsi oğlu Göksəllə evləndirdi. Artıq səni istəmirəm, başqası ilə evlənəcəm deyən Yalçından sonra bu Bəlginin ikinci münasibəti olacaqdı. Amma bu dəfə ortada nə sevgi, nə də başqa bir şey var idi. Bəlgin bu məcburi evliliyə ancaq 4 il dözə bildi. 20 yaşında Göksəl Çakırdan ayrıldıqdan sonra Adana'da çıxış etməyə başlayıb. O, çox qısa müddətdə buradakı kazinolarda ən çox dinlənilən müğənni olmağı bacardı. Bir adam var idi ki, hər gün səhnəyə çıxdığı məkanın ön masasında əyləşib onu izləyirdi. Əgər gələ bilməsəydi, mütləq ki, göndərdiyi güllər gələcəkdi. Bəlgin bu gülləri göndərənin başına atmaqdan qətiyyən çəkinmirdi. Lakin Halis adlı şəxs təslim olmayaraq, məni tanısan, sevərsən məktubları ilə gül göndərməyə davam edirdi. Bir müddət sonra Bəlgin Halisə biganə qalmaq istəməyərək bir şans verdi və onlar beləcə görüşməyə başladılar. Bir gün Bəlginin səhnədən qazandığı pulla hissə-hissə aldığı maşını yandı. Halis fürsət taparaq, narahat olma, sənə yenisini alaram, dedi. Bəlginin qəlbini fəth etməyi artıq bacarırdı. Fəqət Bəlgin çox sonralar bir həqiqət öyrənəcəkdi. Hissə-hissə aldığı avtomobilini yandıran şəxs Halisin özü idi. Heyranlıqdan doğan sevgi artıq başlamışdı. Heç bir problem yox idi. Zamanla Halis Bəlgini evlənməyə razı saldı və onlar evləndilər. Bəlgin ilk dəfə eşq evliliyi qurduğunu düşünsə də, Halis çoxdan evli, uşaqlı biri idi. Onu da qeyd edim ki, Bəlginlə olan evliliyindəki nikah məmurları saxtaydı. Bu planı kimin hazırladığını deməyimə yəqin ki, ehtiyac yoxdur.
Halisin evli olduğunu öyrənəndən sonra münasibətləri bitsə də, həyat yoldaşından boşandıqdan sonra cütlü yenidən bir araya gəlməyə qərar verdi. Bu dəfə əsl toy oldu. Ancaq Halisin bir şərti var idi. Bəlgin daha səhnəyə çıxmayacaqdı. Düzdür, Bəlgin evinin qadını olmağa hazır idi. Lakin bu, onun düşündüyü kimi dinç bir evlilik olmayacaqdı. Vaxt keçdikcə, ona edilən şiddət halları çoxalmağa başladıqdan sonra Bəlgin evi tərk etmək qərarına gəldi. Norveçin Bergen şəhərinin adının qulağa xoş gəldiyini düşünən Bəlgin adını dəyişərək yenidən səhnəyə atıldı. Onun İzmir'də səhnədə olduğunu eşidən Halis, "Mənimlə evli olduğu halda sərxoş doyura bilməz," deyərək dəhşətli plan qurdu. İzmir'dəki adamına tapşırdı ki, kazinoya git və Bərgenin üstünə nitrat turşusu tök. Bu caninin qurduğu plan həyata keçiriləndən sonra Bərgenin hər iki gözü zədələndi. Bədəninin çox hissəsi yandı. Bir gözü sonradan görmə qabiliyyətini bərpa etsə də, digər gözünü tamamilə itirdi. Bərgenin o anla bağlı açıqlaması belə idi. Həmin an iki gözüm getdi. Mən ancaq qışqırıqlar eşidirdim. Bəzən suya aparın deyirdilər. Taliyə bax ki, sular kəsilmişdi. Paltarımı cırıb məni sarıdılar. Həmin an hər şey o qədər qaranlıq idi ki, heç nə görmürdüm. Gözümü belə aça bilmirdim. Qısa müddətdən sonra məni Ege Universitetinin xəstəxanasına apardılar. 45 gün xəstəxanada qaldım və müalicə aldım. Evə buraxıldıqdan sonra İzmir'dən Ankara'ya qayıdan Bərgen 3 dəfə cərrahi əməliyyatı keçirdi. Sağ gözündə protez dəliyi açıldı. Dağılmış burun qanadları qığırdaqlarla yenidən quruldu. Müalicəsi bitdikdən sonra Bərgen kazinoçuların inad etməsi ilə yenidən səhnələrə qayıtdı. Bu dəfə o, Acıların Qadını albumu ilə daha da məşhurlaşaraq bir-birinin ardınca altın plak və altın kaset mükafatlarını aldı. Hə, unutmadan, canı bəlalardan yaxa qurtarmayan Bərgenin bir də səhnədə bıçaqlanma hadisəsi var. O konsert üçün Adana'da olarkən kazinonun fotoğrafı tərəfindən bıçaqlanmışdı. Hamı bu hadisənin Halisin planı olduğundan əmin olsa da, Bərgen bunu təksib etdi. Dedi ki, yox, bu kazino oyunçuları arasında baş verən insidentdir. Halislə heç bir əlaqəsi yoxdur. Halis həbsdə olarkən rəsmi olaraq boşandılar. Lakin o, həbsdən çıxandan sonra yenidən görüşməyə başladılar. Bəlkə də Bərgenin ən böyük səhvlərindən biri üzündə əbədi iz qoyan adama yenidən şans verməsi oldu. Halisin iddiasına görə Bərgen hətta həbsdə olarkən belə ona baş çəkməyə gəlmişdi. İllər bağışlamaz mahnısıyla heyranlarının qəlbini bir daha fəth edən Bərgenin yüksəlişinin qarşısını almaq mümkün deyildi. Hətta artıq onun adı Bülent Ersoy, İbrahim Tatlıses kimi sənətçilərdən sonra gələn ilk adı idi. Halislə əlaqələri tamamilə qırıldıqdan sonra Bərgen anladı ki, gördüyü şiddətin sonu olmayacaqdı. Bu yolun sonunda onu xoşbəxtlik gözləmirdi. Beləcə səhnələr onun yeganə xoşbəxtlik mənbəyinə çevrildi. Bərgen hara gedirdisə, anası ilə gedirdi. Günlərin birində Mersin'deki konsertində də yanında anası var idi. Yolda olarkən maşınlarının Halis tərəfindən izləndiyini anladıqda dərhal polisə müraciət etdi. Polis lazımi tədbirin görüldüyünü bildirdikdə, Bərgen və anası rahat şəkildə yollarına davam etdilər. Səhər saat 04:00 radələrində acdıqlarını hiss edərək yol üstündəki restoranlardan birində dayandılar. Cani yenə ortaya çıxmışdı. Halis əvvəlcə Səbahət xanıma, "Sənə ölümü daddırımmı?" deyərək ona 3 dəfə atəş açdı. Səbahət xanım yaralandı, ancaq bu ağrı qızının 6 güllə ilə öldürüldüyünü görmək ağrısının yanında bir heç idi. Özünə götürdüyü Acıların Qadını ləqəbini sübut edərək öldü Bərgen. İnsanlar qorxularından onun dəfnində belə iştirak etmədilər. "Səni qəbirdə belə rahat buraxmayacam," deyən Halisə görə, Səbahət xanım qızının məzarı üçün dəmir qəfəs düzəltdirdi. Bəs Halisə nə oldu? Suriya vasitəsilə Beyruta, oradan da bir təhər Almanyaya qaçdı. 6 ay burada qaldıqdan sonra tutuldu və 11 ay həbs edildi. Daha sonra Türkiyəyə gətirildi. Türkiyədə 7 ay çəkdiyi həbsdən sonra azadlığa buraxıldı. Bəli, doğru eşitdiniz. 7-ci ay. Dəvət olunduğu verilişlərdən birində söylədiyi bir fikir hər kəsin qanını dondurdu. Her zaman dedim. Bunu haqq kendine söylədim ya. Sən haqq etdin. Səni öldürəcəm mən.
siz o zaman kadın cinayetlerine destek veriyorsunuz. Yok, kesinlikle karşıyım. Eşlerini öldüren katil kocaların tek bir söylemi var. Bu cinayet namus cinayetiydi. Pişman oldunuz mu? Yok. Pişmansız sualına hiç düşünmeden ve özünden emin bir şekilde yok değilim cevabını veren Halis sözlerine elave etti ki Bergen'in anası ölümden korkmuram demişti. Buna göre birinci onu vurdum. Öldüğünü düşündüm. Ölmediğini bilseydim hiç onu sağ koyardım mı? Anasının ölmemeyine çok pis oldum. İnsanın yüreğinden o kadar şeyler demeye gelir ki ama təəssüf her duygunun ifadesi olmur. Sadece onu qeyd edə bilərəm ki, qadın qətillərinə son qoymayanlar da bu qətli törədənlər qədər günahkardırlar. Bərgədə gəlincə biz nə onu, nə onun qatilini, nə də qətli edilən qadınları unutmayacağıq. Tanrım kötü kullarını sen affet senden affetme. Bütün zalim olanları sen affet senden affetme. Bütün zalim olanları sen affet senden affetme.